Ukrayna prezidenti Volodimir Zelenski müdafiə naziri Oleksiy Reznikovu işdən azad etmək qərarına gəldiyini və onun yerinə Dövlət əmlak fondunun rəhbəri Rüstəm Ümərovun keçməli olduğunu bildirib. Bu barədə dövlət başçısı video müraciətində bildirib. Onun sözlərinə görə, kadr dəyişikliyi barədə təklif bu həftə parlamentə göndəriləcək. Ya решил провести замену министра обороны Украины Olexiy Reznikov bu 550 gündə genişmiqyaslı mübaribədən keçdi. Hesab edirəm ki, Nazirliyin həm ordu ilə, həm də bütövlükdə cəmiyyətlə yeni yanaşmalara və digər qarşılıqlı fəaliyyət formatlarına ehtiyacı var. İndi Nazirliyə Rüstəm Umerov başçılıq etməlidir. Ukrayna ali radası bu adamı yaxşı tanıyır və cənab Umerovun əlavə təqdimata ehtiyacı yoxdur. Mən parlamentin bu namizədliyi dəstəkləyəcəyini gözləyirəm. Osin, cas, Məlumat üçün bildirir ki, Ukraynanın müdafiə naziri Aleksey Reznikov artıq istifa məktubunu Ali Rada'ya təqdim edib. O bu barədə sosial şəbəkə hesabında məlumat verib. "Mən istifa məktubumu Ukrayna parlamentinin sədri Ruslan Stefanchuka təqdim etdim. Ukrayna xalqına xidmət etmək və Ukraynanın müasir tarixinin ən çətin dövrü olan son 22 ayda Ukrayna ordusu üçün çalışmaq şərəfi idi" deyə o paylaşımında qeyd edib. Gedidəki Oleksiy Reznikovu əvəz edəcək 41 yaşlı Rüstəm Ənbərov oğlu Umayev 2019-cu ildən Ukrayna ailə adasının deputatıdır. Əslən Qırımın Aluşta şəhərindən olan Umayev Özbəkistanın Səmərqənd vilayətində dünyaya gəlib. Rüstəm Umayev milliyyətcə Qırım Tatarıdır və müsəlmandır. Xatırladad ki, 2-ci Qarabağ müharibəsi dövründə Rüstəm Umayev Anadolu agentliyinə müsahibəsində Ukraynanın Qarabağı Azərbaycanın ayrılmaz parçası kimi tanıdığını xatırladıb, münaqişə bölgəsindəki Ermənistan hərbi lərin işğalçı olduğunu vurğulayıb